ayrışır Şuşada bayraq. Nə gözəl səslənir Şuşalı vətən. Şuşanın içində Şuşa qurulur, Şuşanın içində Şuşa tikilir. Şuşa, sən azadsan təntənəsində, birliyin gücündə Şuşa tikilir. Xalqın Qarabağa qayıdışında, tarixi köçündə Şuşa tikilir. Başlanır şəhərin yeni erası. Yerinə qayıdır Üzeyir bəyin dağları oynadan uvertürası. Nimbəstə üstündə tikilir Şuşa, şikəstə üstündə tikilir Şuşa. Yerinə qayıdır bülbülün səsi, yerinə qayıdır xan zənguləsi. Çahargah nərəsi, Seygah naləsi. Çıxır azadlığa damlanan damlar, damlanan qapılar, o ah yerləri. Yerinə qayıdır çəmənin ətri, yerinə qayıdır meşənin ruhu. Yerinə qayıdır vətənin ətri, yerinə qayıdır Şuşanın ruhu. Hər daşın üstündə şəhid nəfəsi, hər daşın altında şəhid qanı var. Şuşanın nəfəsi igid nəfəsi, Şuşanın ər sözü, hür dastanı var. Şuşanın hür dastanını bizə yazan şəhidlərimizə bir daha Allahdan rəhmət diləyirik. İndi isə 5-ci sinif şagirdlərinin ifasında yenidən Şuşanın azad olunması ilə bağlı kiçicik bir səhnəyə baxaq. Gəlin hamımız. Bugün Zəfər gündür. Qəhrəman ordumuzun Müzəffər Arbaş komandamızın rəhbərliyi ilə Qarabağ torpaqları işğaldan azad edildi. 27 sentyabr 2020-ci ildə 8 noyabra qədər davam edən 44 günlük vətən müharibəsi xalqımızın dəmir iradəsini, əsgərlərimizin qəhrəmanlığını və bayrağımızın zəfər simvolunu çevrildiyini sübut etdi. 9 noyabr dövlət bayrağı gündür. 1918-ci ildə qəbul edilen bu gün bizim azadlıq, birlik və kimliyimizi ifadə edir. Bu gün bayrağımız artıq Şuşada, Xankəndə, Laçında, Zəngilanda, hər qarşı torpağımızda çalır. Bayrağımızın üç rəngi hər biri bir dəyər ifadə edir. Göy rəng Türk mənşəlidir, qırmızı rəng müasirliyə, inkişafa can atdığımızı, yaşıl rəng İslam mədəniyyətinə bağlılığımızı ifadə edir. Ortadakı ağ qarə və 8 dişəl isə xalqımızın kimliyini ifadə edir. Qısa sənəti ilə o illərə bir işə qayıdar. Müharibə bitdi, nəhayət Şuşa qalalarını görmək bizə də nəsib oldu. Biz düşməni qovduq, indi isə torpaqlarımızı dirçəldəcəyik. 1992-ci ildə Şuşa qalası ermənilər tərəfindən xaincəsini ələ keçirib. Tarixi abidələrimiz, evlərimiz, bağlarımız dağıdıldı. Düz deyirsiniz uşaqlar, şəhidlərimizin qanı yerdə qalmadı. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Bir daha heç kim qanları ilə Şuşamıza toxuna bilməyəcək. Qarabağ bizim idi, bizim de olmalıydı. Burada hain düşmənin beli kırılmalıydı. Bizim Türk əslimizi dünya
ki qandır qan. Torpaq, uğrunda ölən varsa vətəndir. Gətirin, gətirin mənim üç rəngli bayrağımı. Gətirin renklərini şəhidlərimin qanından, canından olan bayrağımı. Gətirin mənim müstəqilliyimi, gətirin mənim azadlığımı. Bayraq bizim üçün namus deməkdir. Bayraq bizim üçün şərəf deməkdir. Bayraq bizim üçün mənlik deməkdir. Ey mavi göylərin, al mavi yaşıl süsü. Bacımın kərinliyi, şəhidimin son örtüyü. Işıl ışıl, dağa dağa bayrağım. Sənin dastanını oxudum, sənin dastanını yazacağım. Səni salamlamadan keçən quşun yuvasını dağıdacağam. Səni mənim gözümlə baxmayanın məzarını qazacağam. Savaş bizi qarlı dağlara götürdüyü gün qızılında sindik. Dağlardan çöllərə düşdüyümüz gün kölgəndə sığındık. Ey şimdi süzgün, rüzgarlarda dalgalı, barışın göyərçini, müharibə qartalı. Ürəyimdə bir dilək var, ürəyimdə bir dilək var. O da doğru saçıldı. O gün oldu bu göy bayraq, Şuşamızda dalgalandı, Qarabağda dalgalandı. Gözümü bu torpaqda açmışam, mənim dilim bu torpaqda söz tutub. İməkləmiş, yerimişəm, qaçmışam, dizlərimi qanadanda daş kəsək, ilk yaramda bu torpaqda göz tutub. Tarixində adım sayım yox onun, hardan olsun, neyləmişəm axı mən, ancaq vətən mənim kimi çoxunun, zəhmətini çox çəkmişdir əzəldən. Əllərimdən tutat da aparmış, məni həyat yollarına çıxarmış. Bu yerdədir rişələrim, köklərim, ulu babam bu torpaqda uyuyur. Vətən mənim al şəfəqli səhərim, onsuz günəş gözlərimdən soyuyur. Vətənsizin nə günəşi, nə ayı, vətən yoxsa hər şey hədər, havayı. Qarış-qarış dolansam da cahanı, gözəlsə də yad ellərə səyahət. Heyran-heyran seyr etsəm də hər yanı, səyahətim burada bitər nəhayət. Ağuşuna çəkər məni torpağım, harda olsam, harda gəzib dolansam. Hər birindən hər şey qopar, ayrılar, ayrılmayan bəs nə var? Mən vətən, tək bayraq dalgalanır, dayanıbdır yüksəkdə, tək başına dolanır, ətrafında küləkdə, zirvənin vəzəyidir, bu bayrağın üç rəngi, möhtəşəmlik rəmzidir, bu qürurlu ahəngi, yaşılında dirilik, qırmızısında qan var, göyündə göylər qədər bir aysman var. O böyük bir xalqın azadlıq nəfəsidir, sancıldığı hər zirvə öz xalqının səsidir. Baş qoyub and içməyə o qurana tən gəlir, tək bayrağın ardınca o ana vətən gəlir. Tarix yazdı. Bu zəfər təkcə torpaqların azadlığı deyil, həm də milli ruhun qüruru dirçəkliyidir. Zəfər, şəhid qanı ilə sulanmış müqəddəs torpağın haqq səsidir. Qarabağ uğrunda savaş, vətən naminə, dirəniş, bayraq naminə yüksəlişdir. Biz zəfər silahla yox, inanla, birlikdə, vətən sevgisi ilə qazandıq. Şuşa səsini ucaltdı, Qarabağ Azərbaycandır. Zəfər, Gəlməyən qurur, gözə dolan yaş, qəlbdə əbədi yaşanan vətən sevgisidir. Bu zəfər Azərbaycan xalqının iradəsinə, ordusunun gücünə, şəhidlərimizin ruhuna ehtiramdır. Xalqımız zəfər bayrağı mübarək! Yaşasın Azərbaycan! Yaşasın şəhəri bayrağımız! Yaşasın Azərbaycan! Şahaki də deyir.